Salam, xoş gördüm hamınızı yenidən kanalımızda. Bugün mən sizinlə bu cür gözəl görünüşə malik olan yolkanın necə hazırlanmasını göstərmək istəyirəm. Bu həm çox asan başa gəlir, həm də çox gözəl görünüşə malikdir. Öncədən xahiş edirəm, əgər bəyənsəniz videomuzu bəyənməyi, abunə olmağı unutmayın. Bunun üçün bizə adi bir kağız lazımdır, yəni biraz karton kimi də olsa daha yaxşı olar. Belə bir kağız gəldi, bundan istifadə etdim. Sonra istəsəniz bunun içərisində doldurmaq da olur və yaxud altına bir karton da qoymaq olur. Bunu belə istədiyiniz kimi bükürsünüz yolka formasında. Ondan sonra bunun alt hissəsini kəsəcəm. Tam bir yolka formasına oxşayacaq. Qeyd etmək istəyirəm ki, əgər bundan qalın olursa biraz, onda daha yaxşı. Gördüyünüz kimi yolka formasını aldı. İndi isə keçək bunun üzərini bəzəməyə. Üzəri üçün belə bir tüklü sap almışam. Bu sapı 1 manat 50 qəpiyə almışam Sədərəydən. Orada düşündüm ki, elə belə bir şey eləyərəm. İnşallah dedim yaxşı alınır. Amma sonunda yaxşı alındığını gördüm. İstədim sizinlə də paylaşım. Bu sapı sıx-sıx düzəltdiyimiz bu kardonun üzərinə dolamağa başlayacaq. Ara-ara yerlərə isə mən kliyə vurdum ki, möhkəmliyi olsun, yəni sonradan boşalma olmasın deyə. Gördüyünüz kimi sıx-sıx dolayıram ki, açılmasın. Çalışın ki, tüklər altda qalmasın. Bir də çalışın ki, yolkanın aşağı tərəflərinə gələndə kağızı sımayın ki, aşağısı, yəni nazik alınmasın. Biraz boş buraxın əlinizi. Mən birinci dəfə elə elədim, sonra isə boş buraxmağa başladım. Gördüm ki, onda daha gözəl alınır. Gördüyünüz kimi artıq yolkamız indidən çox gözəl görünməyə başlayır. Mən əlimə belə bir şey gəldi. Əvvəldə düzəltdiyim evdə olan bu bantiki vurdum üzərinə, amma bunu vurmasaz da olar. Sizin əlinizdə nə varsa, hansı ıqruşqalar, balaca broşqalardan çıxan nəsə bir şeylər varsa, yəni özünüz istədiyiniz kimi bəzəyə bilərsiniz. Sadəcə mənim əlimdə, hələ əlimin altında belə bir şeylər olduğuna görə elə axtarmadan bu cür bəzəməyə qərar aldım. Təxmini əsas olaraq sizə sapı göstərmək istəyirdim. Üzərinin bəzəməyi asandır. Təbii ki, özünüz istədiyiniz cür bəzəyə bilərsiniz. Sizə göstərmək istədiyim bu qədər idi. İnşallah ki, bəyənərsiniz. Bəyənsəniz, mənə rəylərdə yazmağı unutmayın. Sağ olun, gələn videolarda görüşmək üzrə.